Milli Məclisin Gənclər və İdman Komitəsinin iclasında gənclər siyasəti haqqında qanuna dəyişikliklər müzakirə edilib. 2002-ci ildə qəbul olunmuş gənclər siyasəti haqqında qanuna edilən dəyişikliyə əsasən gənclər siyasətinin həyata keçirilməsi sayəsində dövlətin vəzifələrin spektri xeyli genişlənir. Bura yüksək nailiyyətlər əldə etmiş gənclərin təbliğinə yönəlmiş tədbirlərin həyata keçirilməsi, az təminatlı gənc ailələrin sosial müdafiəsi, onların sosial mənzil, təhsil problemlərinin həlli və asudə vaxtlarının səmərəli keçirilməsinə yönəlmiş tədbirlərin həyata keçirilməsi, gənc alim və tədqiqatçıların fəaliyyətinin dəstəklənməsi, gənclər arasında hər növ ekstremizm və radikalizmin qarşısının alınması kimi məsələlər daxildir. Dövlət üzərinə daha çox gənclərin inkişafı üçün, onların məşğulluqlarının təminatında, onların sahibkarlıq təşəbbüslərinin, ideyalarının, startapların dəstəklənməsində, təhsillərinin yaxşı olmasında öz öhdəliklərini artırır. Gənclərin məşğulluğunun təmin edilməsi ilə bağlı bu məqamları təsbit edən hüquqi normalar daha da təkmilləşdirilmişdir. 9-cu maddədə gənc ailələrə dövlət yardımının mexanizmləri öz əksini tapır. Yeni əlavə əsasən gənclərin inkişafı, yeni biliklərə yiyələnməsi məqsədi ilə informasiya texnologiyaları, sosial şəbəkə və multimedia vasitələrinin istifadə sayəsində imkanların artırılması, bu sahədə qanunvericinin tələblərinə riayət edilməsinə, insanların şərəf və ləyaqətinə, şəxsi həyatın toxunulmazlığı hüququn qorunmasına nəzarət təmin ediləcək. Bu çox fundamental bir məsələdir. Ən çox gənclər istifadə edir və təəssüf ki, müşahidələr onu göstərir ki, məhz informasiya texnologiyalarından, internetdən, sosial şəbəkələrdən istifadə zamanı insanların həm də şərəfə layiqətinə deməli, toxulmazlığı hüququ pozulur. Millət vəkilləri dəyişiklikləri məqbul saydılar. Südabə Cahangeli, Vüqar Həsənov xəbərlər.